Получила ли Москва предложение Еревана по Москва İrəvanın Rusiya telekanallarının respublikada yayımının tənzimlənməsi təklifini alıbmı? Əgər sənəd təqdim olunubsa, bu təklif nədən ibarətdir? Bu məsələnin həlli hansı mərhələdədir? Ümumilikdə Ermənistanda Rusiya telekanallarının yayımını dayandırmaq mümkündürmü? Отключение российских телеканалов в Армении. Мы находимся в контакте с армянской стороной по этому вопросу. Biz bu məsələ ilə bağlı Ermənistan tərəfi ilə əlaqə saxlayırıq. Məsləhətləşmələr aparırıq. Fikir mübadiləsi yekunlaşmayıb. Bu məsələ ilə bağlı İrəvanla sıx əlaqədəyik. Danışıqlar davam edir. Birgə məqsəd bütün mövcud problemli məsələləri həll etmək və ortaya çıxan məsələləri qarşılıqlı hörmət əsnasında həll etməkdir. Biz bu mövqeydən çıxış edirik. Belə təmaslarda iştirak edən nümayəndələr məhz buna yönəlməlidirlər. Представители, которые участвуют в подобных контактах.